Cabo şuradan. Bu girişlerde çıkıyor cabo. Geçen de karantindi. Çıkıyorlar. Kaldılar burada tepkiler. Tepkiler yola çalalar. Dövlət qurumudur. Bugün vətəndaş Mehman Vəliyev, qardaşı Teymur Vəliyevin günahsız yerə həbs olunduğunu iddia edərək Baş Prokurorluq qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə Teymur Vəliyevin üzərindən narkotik tərkibli maddə aşkarlandığı bildirilir və bu doğru deyil. Qardaşının fiziki işkəncəyə məruz qaldığını, müraciət etdiyi aidiyyatı qurumdan isə cavab ala bilmədiyini bildirən Mehman Vəliyevin daha ətraflı öz dilindən eşitək. Vəliyev Mehman Mamedoğlu. Vəliyev Teymurun qardaşıyam. 10 bayrağında istəyirəm, keçən dəfə də bildirdiyim, indi də istəyirəm, bildirəm ki, onu işgəncə ilə onun boynuna iş qoyurlar. Düz 5 ayda, 4 ayda orada oturur. Dedilər, mərkəməsi olacaq, mərkəmə də oldu, 1 ayda artırdılar. Eldar Sultanov keçən dəfə qəbul elədi, dedi, eləyəcəm, çağırdılar, oturdular, dedilər ki, çağıradı. 2 dəfə də gəldim, nə çağırdılar, nə bir, bunun axırı olacaq ya, yox. Bəs bu nətər, nə vaxta kimi bu belə olacaq? İşgəncələrdən o şey, zəng edib oradan da anama şikayət edib ki, özümü asacam, anam da şəkər mülçü keçirdi neçə dəhə. Bunun axırı nə tərə olacaq? Hadisə ilə bağlı, aradasa 27-si olub bu gecə, noyabr aylarında belə vaxtlar olub. Radin tapışqasının qabağında gedəndə, onu orada tutublar, tutandan da sonra orada cəmaatın gözü qabağında möhkəm dövülən işgəncə verirlər, aparırlar onu nəsə qəbul orad polis idarəsinə. Orada onun boynuna yazdırıblar, eləyiblər bir dəqiqə. Məqsədim keçən də Eldar Sultan, məqsədim burada neçə dəqiqə gəldim. Qəbul gəlmədə bu gün məsli qəbul salacaq. Bir dəqiqə də ki, nə olur ki, keçən də gəldim, qəbul eləmədilər. Məsli qəbul eləmədilər. Bir dəqiqə, bu keçən də niyə eləmədilər? Keçən də, ay, məlum bir dəqiqə faş edirəm. İki dəqiqə gəldim bura. Mən az qaldırmaq buradan top ilə göyüb yola salalar. Axırını da edəm. Sənə işim döyənməz. Bir dəqiqə, məlum boş sözümü deyib, sonra gedəm də. Bu bir... Bəs keçən dəfə də belə oldu. Qəbul elədilər, apardılar, oturtdurdular, 2 saat saxladılar, sonra dedilər ki, sizi çağıradı. Qardaşım dedi ki, may o qədər dövlət işgəncə verirlər ki, onun ekspertizadan kağızı, sənədləri hamısı onun əlində sübut kimin. Ona görə ki, mümkünətsizdir. Anama zəng edib ki, mən o qədər işgəncə verirlər, deyək, ekspertin çağırıcadır. Ay müəllim, keçən dəfə də gəlirəm, həmişə gəlirəm, bu 5-ci, 6-cı dəfə də gəlirəm. Allah and olsun, qəbul eləmirlər, məcburiyyətli halında bunların hamısı. Deyilməlidir, işgəncə əsasında bunun axırı olub, olmamalıdır. Mən sizi qəbul salacaq, yaxınlaşın zəhmət. Yaxınlaşın. Sabunçu rayonundan gəlmişəm, rayonunda. Qardaşım, o bulduq yerdə mən özüm olmuşam. İşara baxır. Sabunçu rayonu. Burası baxır. O, keçən dəfə dedilər ki, güya ki, mərkəmədə hər şey yaxşı olacaq, ötürülməlidir. Yenə də bir ay vaxtını uzatdılar. Gəldilər, keçən dəfə burada çəkiliş olanda apardılar, oturtdurdular, yazdılar, pozdurlar, elədilər ki, sizi qəbul eləyəcəyik yazılı sürətdə. Nə yazılı sürətdə, nə bir şey, bir saat. Axırda Sabunçu prokurorundan gəldi, hansı Vüsal, nə idi, familiyası yadında da. O da bir kəlmə qayıtdı ki, bizim istiyarımızdan çıxıb. Bizə deyirlər, çıxın gedin. Bu da bax qəbullar onları. Belə qəbul olundu. Həbs müddətini uzadırlar. Niyə uzadırlar? Nə səbəbə uzadırlar? Cinayətkar kimi işgəncə əsasında cinayətkar kimi onu saxlayırlar orada. Hansı maddənə ittiham olunur? Maddə bilmirəm, işgəncə əsasında onun boynuna narkotik qoyublar. 170-180 qrama yaxın narkotik maddə qoyublar. Küllü miqdarda. Olmur, neçə dəfə bu keçən dəfə belə oldu. Keçən dəfə. Nə zəhmət olmasa qəbul səbəbəsinə gəlir. Sizi qəbul edir. Belə deyir, nə tərəf olur. Bir kəlmə söyləyir. Keçəndə bir kəlmə deyirəm, qəbul edirlər. Qəbulda əziz kəlmə orada. Çalsa da belə keçən dəfə kimi. Aparıb oturtursalar, ötürsələr, yenə də deyirəm. Gələcəm burada da başqa cür özümü yandırırdı. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.